Sentyabrın 14'üne olan cinayet hadiselerini təqdim edirik. Vətən müharibəsinin qazilərinə və şəhid ailələrinə dəstək İctimai Birliyinin sədri Oktay Mirəlizadə həbs edilib. O cinayet məcəlləsinin 178.2.4-cü dələduzluq maddəsi ilə məsuliyyətə cəlb edilib. Belə ki, vətəndaşlardan biri hüquq mühafizə orqanlarına müraciət edərək Mirəlizadənin ondan aldatmış yolu ilə 25 min manat aldığını və geri qaytarmadığını bildirib. Şikayətçinin sözlərinə görə QHT rəhbəri onun övladını sürmə yolu ilə dövlət yol polisində işə qəbul etdirəcəyinə vəd verib. Yüksək vəzifəli tanışları vasitə bu işi həll edəcəyinə söz verən Oktay Mirəlizadə 2022-ci ilin mayında ondan Sumqayıt şəhərində yerləşən Yaşar restoranında 25 min manat alıb. Lakin Mirəlizadə vədinə əməl etməyib və aldığı pulu geri qaytarmayıb. O, bu işin həll edilməsi üçün tanışına verdiyini bildirib. Cinayət işinin materiallarına baxılması üçün Sumqayıt Şəhər Məhkəməsinə göndərilib. Məhkəmənin hökmü ilə Mirəlizadəyə 2 il müddətinə həbs cəzası verilib. Bakı Apellyasiya Məhkəməsində əməkdar artist Cavanşir Məmmədovun qızı Xatirə Məmmədovanın qeyri-rəsmi nikahda yaşadığı keçmiş həyat yoldaşı Mustafa Kemal İblinin barəsindəki hökmdən verilən apellyasiya şikayəti üzrə məhkəmə iclası başa çatıb. Hakim Elbəy Allahverdiyevin sədrliyi ilə keçirilən prosesdə qərar elan olunub, qərara əsasən şikayət təmin edilməyib. Bakı Ağır Cinayətlər Məhkəməsinin hökmü ilə Kemal İbli 6 il 6 ay müddətinə azadlıqdan məhrum edilib, o məhkəmə zalından həbs edilib. Qeyd edək ki, Türkiyə vətəndaşı Mustafa Kemal İbli Cavanşir Məmmədov və ailə üzvlərinin küllü miqdarda pulunu dələduzluq yolu ilə ələ keçirməkdə təqsirləndirilir. İbli isə özünü təqsirli bilmir, əksinə zərər çəkmiş olduğunu deyir. Ona qarşı cinayət məcəlləsinin 178.3.2-ci dələduzluq küllü miqdarda ziyan vurmaqla törədildikdə maddəsi ilə ittiham irəli sürülüb. Barəsində istintaq dövrü müddətində isə polis nəzarəti altına vermə qətim imkan tədbiri seçilib. Xatırladaq ki, təqsirlən şəxs dəfələrlə verilişlərə çıxaraq Cavanşir Məmmədovun qızının onu aldatdığını, ailə quracağını deyərək ona 300 min dollara yaxın hədiyələr aldatdırdığını iddia edib. O, Cavanşir Məmmədovun qızı ilə Türkiyədə Sultan Əhməd məscidində isə imam nikahı bağladıqlarını qeyd edib. Müğənni isə iddiaları təkzib edib, İblinin qızı ilə nikahı olmadığını deyib. Oğuz rayonunda qətil hadisəsi törədilib, hadisə Mollalı kəndi yaxınlığında meşəlik ərazidə baş verib. Belə ki, kənd sakini 1990-cı il təvəllüdlü Kərimov Toğrul Söhbət oğlu, həmkəndlisi olan 1992-ci il təvəllüdlü Məmmədov Pərvin Əfləddin oğlunu borçlu olduğu üçün 3 gün əvvəl meşəlik ərazidə tüfənglə öldürmək məqsədi ilə aparıb. Apardığı ərazidə onu öldürüb, bastırmaq məqsədi ilə qəbir yeri qazıb. Bu zaman əlbəyaxa dava düşüb. Nəticədə tüfəngdən qəfil açılan atəş Kərimov Toğru Söhbət oğlunun qarın boşluğuna dəyib və o hadisə yerində vəfat edib. Məmmədov Pərvin həmin yerdə qazılmış qəbirdə həmkəndlisi Toğrul Kərimovu bastırıb və hadisəni gizlədib. Hadisəni törətməkdə şübhəli bilinən Məmmədov Pərvin Əlfəddin oğlu artıq saxlanılıb. Faktla bağlı cinayət işi açılıb. Sentyabrın 13-də saat 21 radələrində Abşeron rayonu Masazır qəsəbəsində evlərdən birində 1983-cü il təvəllüdlü Rızayı və Səbinə Cavad qızın üzərində zorakılıq əlamətləri olan meydin aşkar olunması barədə polisə məlumat daxil olub. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən bildirilib ki, əvvəllər cinayət məcəlləsinin müxtəlif maddələri ilə məhkum olunmuş qadına qarşı cinayət əməlini törətməkdə şübhəli bilinən şəxsin yaxud şəxslərin müəyyən olunub tutulması istiqamətində polis əməkdaşları tərəfindən tədbirlər görülür.
Sentyabrın 14-də 1974-cü il təvəllüdlü validə Zülfüqarovanın ölməsi barədə Sabunçu rayon prokurorluğuna məlumat daxil olub. Araşdırma zamanı 1960-cı il təvəllüdlü Şəhniyar Məmmədovun Sabunçu rayonu Zabrat qəsəbəsində bircə yaşadıkları evdə aralarında yaranmış mübahisə zamanı arvadı validə Zülfüqarovanı öldürməsinə əsaslı şübhələr müəyyən edilib. Faktla bağlı Sabunçu rayon prokurorluğunda cinayet məcəlləsinin 120.1-ci qəsdən adam öldürmə maddəsi ilə cinayet işi başlanılıb, könüllü istintaqa təslim olunan olan Şəhriyar Məmmədov şübhəli şəxs qismində tutulub. Hazırda ibtidai istintaq davam etdirilir. Bakıda 24 yaşlı oğlan bıçaqlanıb. 1999-cu il təvəllüdü Qurbanov Qurban Vüqaroğlu Binəqədi qəsəbəsi ərazisində tanımadığı bir nəfər şəxslə aralarında yaranmış mübahisə zamanı zəminində bıçaqlanıb. Faktla bağlı Binəqədi rayon polis idarəsinin istintaq şöbəsində cinayət məcəlləsinin 126.1-ci qəsdən sağlamlığa ağır zərər vurma maddəsi ilə cinayət işi başlanılıb, hazırda istintaq aparılır. Bakıda oğurluq, soyğunçuluq və quldurluq cinayəti törədən şəxslərin tutulması üçün əməliyyat keçirilib. Sentyabrın 9-da Yasamal rayonu ərazisində Bakı şəhər sakini Cəfərovun idarə etdiyi Toyota markalı avtomobildə pulunun quldurluq yolu ilə ələ talanması barədə polisə məlumat daxil olub. Yasamal rayon polis idarəsinin 27-ci polis şöbəsi əməkdaşlarının keçirdikləri əməliyyat tədbirləri nəticəsində quldurluq əməlini törətməkdə şübhəli bilinən Astara rayon sakini əvvəllər məhkum olunmuş Rafiq Cəlilov müəyyən olunaraq saxlanılıb. Bundan başqa Nizami rayon polis idarəsinin 24-cü polis şöbəsi əməkdaşlarının keçirdikləri əməliyyat tədbirləri nəticəsində sentyabrın 9-da Bakı şəhər sakini Maksudovun içərisində pulu, sənədləri və bank kartları olan cüzdanının soyğunçuluq yolu ilə talanmaqda şübhəli bilinən Cəlilabad rayon sakini əvvəllər məhkum olunmuş Famil Şahbazov müəyyən olunub, o həbs edilib. Digər bir əməliyyat Nizami rayonunda keçirilib. Nizami rayon polis idarəsinin 23-cü polis bölməsi əməkdaşlarının keçirdikləri əməliyyat tədbirləri nəticəsində rayon ərazisində Saipa markalı avtomobildən mobil telefon oğurlamaqda şübhəli bilinən Salyan rayon sakini Vahid Tağıyev müəyyən olunaraq saxlanılıb. Binəqədi rayon polis idarəsinin 4-cü polis şöbəsi əməkdaşlarının keçirdikləri əməliyyat tədbirləri nəticəsində rayon ərazisində köşklərin birindən 150 manat pul, 2000 manat dəyərində tütün məlumatları, bir evdən isə 2250 manat pul və mobil telefon oğurlamaqda şübhəli bilinən Yevlax rayon sakini Nurlan İsmailov müəyyən olunaraq saxlanılıb. Araşdırmalarla onun cinayət məcəlləsinin 177-ci oğurluq maddəsi ilə axtarışda olması da məlum olub. Ağcabədi rayonunda keçirilən əməliyyat zamanı qanunsuz silah-sursat əldə edib saxlamaqda şübhəli bilinən rayon sakini cinayət məsuliyyətinə cəlb edilib. Ağcabədi rayon polis şöbəsi əməkdaşlarına qanunsuz silah-sursat əldə edib saxlamaqda şübhəli bilinən şəxsin barəsində əməliyyat məlumatı daxil olub. Məlumat əsasında keçirilmiş tədbirlərlə rayonun Muğanlı kənd sakini Rafiq Vəliyev idarəsində olan avtomobillə bircə saxlanılıb. Avtomobillə keçirilən baxış zamanı yük yerindən bir ədəd nömrəsi silinmiş Kalaşnikov konstruksiyalı AKM-74 markalı avtomat, həmin silahla məxsus patron darağı və bir ədəd 7,75 kalibrli patron aşkar edilərək götürülüb. Saxlanılan şəxsin ilkin dindirmə zamanı həmin silah sursatı bir müddət əvvəl Qarqar çayı sahilindən tapdığını və polisə təhvil verməyərək özündə saxladığını bildirib. Faktla bağlı Ağcabədi rayon polis şöbəsində cinayət işi başlanılıb. Adı seçilən şəxs barəsində məhkəmənin qərarı ilə həbs qətimkan tədbiri seçilib. Qəbələ rayonunda intihar hadisəsi baş verib. Hadisə Zarağan kəndində qeydə alınıb. Kənd sakini Elşən Elxanoğlu Abdurrahmanov yaşadığı evin həyətində özünə qəsd edib. Məlumata görə Abdurrahmanov ailəli olub, 3 övladı var. Faktla bağlı Qəbələ rayon prokurorluğunda araşdırma aparılır.
İsmayıllı rayonunda da intihar hadisesi qeydə alınıb, hadisə rayonun Sədiyan kəndində baş verib, kənd sakini 1951-ci il təvəllüdlü Nəsirov Səhrab Fərhad oğlu yaşadığı evin həyətindəki ağacdan özünü asaraq intihar edib. Faktla bağlı İsmayıllı rayon prokurorluğunda da araşdırma aparılır. Krasnodar diyarında yeni yetmələr tapançanın necə işlədiyini yoxlamaq istəyiblər. Hadisə Gülçevçi şəhərində baş verib, şagirdlərdən birinin atası həyat yoldaşına özünü müdafiə məqsədilə silah alıb, onu 6 yeni yetmədə tapançanı şkafdan oğurlayaraq məktəbə gətirib. Soyunma otağında bədən tərbiyəsi zamanı məktəbli oğlan lovğalanmaqla başlayıb, nəticədə sinif yoldaşına atəş açıb. Hadisədən sonra müəllimlər polisə müraciət ediblər. Atəş açılan məktəblinin sözlərinə görə onunla zərər çəkmiş arasında heç bir münaqişə olmayıb. Yeni yetmə bildirib ki, o sadəcə bir adamı vursa nə olacağını anlamaq istəyib. Təsadüfən sinif yoldaşı yaxınlıqda olub, hadisə zamanı zərər çəkmiş bel nahiyəsindən yüngül xəsarət alıb.